30-cu illərin ən sevilən şairi, ən gənc şairi Mikail Müşfiq 110 illiyində qəribə, həm də sensasiya sayılacaq bir iddia ilə gündəmə gəlib. Biz indiyə qədər onun 1938-ci ildə Nargin adasında dini ehtimal etmişdik. Amma indi ortaya belə bir iddia atılıb ki, o Nargində yox, Qaradağ rayonunun Buta qəsəbəsində dəfn olunub. Hər şey ondan başladı ki, Haqqın Az və Virtual Az org saytları Bakının Qaradağ rayonunun Buta qəsəbəsində Mikail Müşfiqə aid olduğu ehtimal edilən qalıqların aşkar edilməsi ilə bağlı məlumat yaydılar. Məlumatda deyilirdi ki, Rusiyalı milyarder Fərhad Əhmədov hələ bir neçə il əvvəl Göyçayda kombinat direktoru olmuş 1970-ci illərdə güllələnmiş atası Teymur Əhmədovun qalıqlarının axtarışının aparılması üçün Azərbaycan hakimiyyətindən icazə alıbmış. Fərhad Əhmədova axtarış işlərinin aparılmasında NKVD və Bayıl türməsinin keçmiş ölüm korpusunun tibbi xidmətinin əməkdaşları kömək ediblərmiş. Və elə məhz onlar da axtarışlar zamanı Fərhad Əhmədova 1956-cı ildə güllələnmiş Mircəfər Bağırovun və o ildə bəraət almış Mikail Müşfiqin də burada dəfn edildiklərini bildiriblər. Fərhad Əhmədov da öz növbəsində Müşfiqin qalıqlarının tapılması ilə bağlı Mədəniyyət Nazirliyini məlumatlandırıbmış. Xəbər təbii ki, şok effekti yaratdı. Dərhal xalq yazıçısı Çingiz Abdullayevin sədirliyi ilə İctimai Komissiyanın yaradılmasına dair xəbərlər yer aldı. Çingiz Abdullayev özü də ikəlli bu işə dəstək verməyə hazır olduğunu bildirdi. Bugün biz Mikail Müşfiqi tapsaq, bu doğrudan da çox bir mühüm hadisə olacaq və mən hesab edirəm ki, abidə də memorial da olmalıdır və mən demişəm ki, şəxsən mən razıyam ki, birinci pulu mən verim bu memoriala. Mədəniyyət Nazirliyinə gəlincə, Nazirlik açıqlama yaydı ki, Fərhad Əhmədov onlara bu mövzuda heç vaxt müraciət etməyib. Lakin mediada bu barədə məlumat yayıldıqdan sonra Nazirlikdə məsələnin diqqətdə saxlanılması, araşdırılması üçün ciddi tapşırıq verilib. Onun məzarı, onun harda yatmağını, bu məsələlər müxtəlif mülahizələr var idi. Hələ 10 il bundan qabaq onu tamamilə başqa bir yerdə yəni həlak olması haqqında məlumatlar gəlmişdi. Məlumat daxil olandan sonra Nazirlikdə tapşırıq verilib, Elmlər Akademiya ilə bir yerdə müvafiq dövlət, digər dövlət orqanlarının birlikdə araşdırmalara aparacaq. Haçan ki, təsdiq olunacaq ki, real olaraq orada qalıqlar kimə aiddirsə, onda bu məsələni danışmaq olar. O vaxta qədər heç bir hansısa Mikail Müşfiqin harda yatdığını haqqında danışmaq tezdir. Ona görə mən xahiş eləyərdim hamımızdan bu məsələyə həssaslıqla yanaşaq və yalnız və yalnız dəqiq elmi araşdırmalar nəticəsində məlum olacaq məlumatlara istinad edir. Nazirin açıqlamasının ardınca ortaya Haqqın Az və Virtual Az org saytı Stalin repressiyasına məruz qalan insanların qalıqları ilə birlikdə Mikail Müşfiqə aid olduğu ehtimal edilən sümüklərin NKVD-nin Qaradağ rayonunun Puta qəsəbəsindəki gizli qəbristanlığından qazılaraq çıxarıldığı xəbərini yaydı. Bir neçə saat sonra isə sayt baş redaktor Eynula Fətullayevin bəyanatını yaymışdı. Çıxardığımız qalıqları təkrar aparıb dəfn etdik. Mənim jurnalist kimi missiyam bitdi. İndi qalan işləri dövlətin xüsusi qurumları görməlidir. Bir jurnalist ki, həqiqəti demək istəyir. Mən məsələn, Eynulanın bu hərəkətini bir yandan da təqdir edirəm. Ona sağ ol deyirəm. Bu situasiyada kim getməli idi oradan? Bu situasiyada konkret olaraq yerli rayon icra hakimiyyətinin müvafiq strukturları, bundan sonra hüquq mühafizə orqanlarının adiyyatı nümayəndələri, digər tərəfdən sözsüz ki, bizim arxiv idarəsinin nümayəndəsi olmalıdır və ümumdə ilk növbədə də yenə deyirəm sanitar xidmətinin nümayəndələri. Sözsüz ki, qazıntı işlərini aparan da Azərbaycanda indi bu sahə üzrə ixtisaslaşan bu arxeoloqlar cəlb olunmalı idi. Pərviz Qasımov Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun əməkdaşı arxeoloqdur. O deyir ki, osteoloji qalıqlar özündə çox ciddi təhlükələr daşıya bilər və bu səbəbdən onlarla ehtiyatlı davranılmalıdır. Torpaq altından çıxarılmış osteoloji qalıq, yəni sümük qalıq, onun bir xüsusiyyəti var. Hava ilə təmasda və ya işıqla təmasda onda aşınma sürətlənir və nəticədə o tozlaşmağa başlayır.
Adətən arxeologlar bu cür tapıntılarla üzləşəndə, astroloji qalıqlarla üzləşəndə bu gigiyenik qaydalara xüsusi fikir verirlər. Bu tibbi əlcəklər, tibbi maskadan istifadə edirlər. Hətta indi bizim institut son dövrlərdə bildiyiniz kimi qərb ölkələrinin arxeologlarını ilə sıx əməkdaşlıq edirik. Yaponiya arxeologları ilə xüsusi gözlüklərdən də istifadə olunur. Söhbət təkcə yəni yolxucu xəstəlikdən getmir. Tozlaşmış astroloji zərrəciklər o insanın nəfəs boru sisteminə, bundan sonra ağciyərlərinə də düşə bilər, göz qışasına da düşə bilər, fiziki zədələyə bilər. Yəni, bax, belə bir müəyyən təhlükələr var. Bu təhlükəli sümüklərin aqibətinə sonra təzədən bir də qayıdacağıq. Hələlik, Mikail Müşfiqin butada dəfni məsələsinə nəzər salaq. Axı, indiyə qədər bizə onun Nargin adasında güllələndiyini və meydinin də dənizə atıldığını deməmişdilərmi? Necə olur ki, birdən-birə Mikail Müşfiqin sümükləri Qaradağ rayonunun Buta qəsəbəsində aşkar edilir? Represiya zamanında insanları tuturdular, ya onları sürgün edirdilər, ya onları həbsdə saxlayırlar, ya da güllələyirdilər. Bir mənalı olaraq onlara əzab verirdilər. Mikail Müşfiqi də 4 iyun 1937-ci ildə, gecə saat 3-4 arasında, indiki 18 nömrəli məktəbdən bir balaca aşağıda, bir ünvanda, gecə evində axtarış olub, onu həbs ediblər və aparıblar o vaxt ki, NKVD-yə. Qayıqla Nargin tərəfə aparırlar, Qaradağ rayonuna. Buta qəsəbəsi də elə oradan çox da uzaqlı deyil. Orada qətl olunurdu həmin adamlar. Bir qədər olaraq onları suya atırdılar. Boyunlarına bir ağır daş bağlayıb, həmin qayığın üstərinə, mindirilə həmin qayığa yenə atırdılar. Biraz aralıdan dənizə atırdılar ki, orada balıqları yem olsun. Belə deyək ki, cinayətin üstü bağlansın. Yəni, bunları kimsə zamanında danışıb deyə bilirsiniz? Təbii, bu hamıya məlum olan həqiqətlərdir və orada demək, həmin ərazi təmizlənərkən saysız, hesabsız insan sümükləri qalıb. Dənizin dibində. Dənizin səviyyəsi, özünüz bilirsiniz ki, 30-cu illərin səviyyəsindən çox-çox aşağı düşüb. Nargin adası ilə Putanın arası da çox uzaqda deyil deyə güman etmək olar ki, onu Puta qəsəbəsindəki ərazidə qətlə yetiriblər. Müşfiqin sevimli həyat yoldaşı Dilbər Axundzadənin yeganə övladı Leyla xanımın yaşadığı evə gəlmişik. Həmişə məni düşündürüb ki, görəsən Dilbər xanım öz qızına Mikail Müşfiq haqqında nələri danışıb, hansı xatirələrini onunla bölüşüb. İndi işləyəcəyik. Dünyanın ən kədərli mənzilidir sanki. Divardan bizi Müşfiqlə Dilbər salamlayır. Köhnə çərçivə, köhnə şəkil. Dilbər xanım uzun illər bu evdə yaşayıb. 1990-cı ildə qızı Leylanı ona və Müşfiqə aid xatirələrlə tək qoyub dünyadan köçüb. Ananın vaxtında necə idi, elə də qalsın. Belə baxanda atanız deyil, amma evin bir doğması kimi evinizin yuxarı başından şəkil asılır. Bilirsiniz, əlbəttə mən Müşfiqin qızı deyiləm. Amma fərq ondadır ki, mən uşaqlıqdan elə mühitdə böyümüşəm ki, elə evdə böyümüşəm ki, burada həmişə Müşfiqin söhbəti olub. Gələnlər də, gedənlər də, hamısı Müşfiqlə bağlı söhbətlər idi. Uşaq vaxtından, indi özünüz fikirləşirsiniz, daim o şeirləri dinlədikcə, o musiqiləri dinlədikcə, o söhbətləri eşidikcə, necə olacaqsan? Ən xoşbaxt bir adam olacaqsan. Yəni, bəlkə ürəyinizin dərin güşələrində bir mənəvi atanızdır. Mənəvi atamdır, ona söz yox. Tapılsa bizim üçün hamı, mən inanıram ki, bütün xalqımız sevinər ki, bu belədir. Bəlkə də ola bilər də elədir. Amma mən bir şey demək istəyirəm ki, bax, bu arayış Dilbər xanımı Ədliyyə Nazirliyindən 56-cı ildə verilib. Bilməm, görmüşsünüz bunu ya yox? Müşfiqin ölüm haqqında. Şadır, baxın. Burada yazılıb ki, o 39-cu ildə mart ayında mərəzidə rəhmətə gedib. Mərəzədə. Şamaxıda. Bəli, Şamaxıda. Orada rəhmətə gedib. Deməli, o güllələnməyib, ora göndərilib və orada 39-cu ildə mart ayında rəhmətə gedib. İndi nə qədər doğrudur, nə qədər doğru deyil, amma belə bir Ədliyyə Nazirliyi
ona verib. Həmin o sənəd ki, Dilbər xanıma verilib, o sadəcə olaraq can dərdi yazılan iz azdırıcı sənəd idi. Güya 40 neçənci ilə aid. 39-cu ilə. Hətta 39-cu ilə qədər. Güya sağ idi. Əlbəttə ki, bu belə deyil. Dövlət təhlükəsizlik, o vaxt NKVD-nin agentləri belə bir cəmaat arasında da söz yaymışdılar ki, güya Mikhail Mişuyi Qazaxıstana aparıblar. Orada işlədirlər onu, güya ki, tarla zəmisində, burada sahəsində çalışırlar. O vaxtı Çelina deyirdilər də, orada bütün Sovet hökumətinin adamları gəlib orada çalışırdı. Ukraynadan xüsusən çox adamlar gəlmişdi. Bir də dustaqları işlədirdilər. Güya Mişuyi orada görən olub. Burada da o söz yaylandı ki, belə bir hadisə var. Onun ən yaxın adamları da buna inanmadılar. Və təbii ki, bunun tələ olduğunu bildilər ki, kim görək ora gedəcək, kim Mişuyi ilə görüşmək istəyəcək ki, onların da siyasi hazır olsun. Bunlar alınmadı. Bəli, bu sənədin daşdan keçən sənəd olmadığını bir tarixi fakt da təsdiqləyə bilər. Bu da Şimali Qafqaz dairəsi üzrə qoşunların komandiri Polkovnik Kuznetsovun ölüm cəzasına məhkum edilmiş insanların cəzalandırılması barədə qətnamə qəbul olunması üçün SSRİ Xalq Daxili İşlər Komissarlığının üzvləri Vsevolod Merkulov, Vasili Çernışov və Bogdan Kabulova müraciət edir. Müraciət Düşərgələrin Baş İdarəsi 1918-1960 adlı 40 saylı sənəddə öz əksini tapır. Kuznetsovun müraciətində belə deyilirdi. 1 dekabr 1934-cü il tarixli qanunun tətbiqi ilə SSRİ Xalq Daxili İşlər Komissarlığı və SSRİ Ali Məhkəməsi Hərbi Kollegiyasının keçmiş üçlüyü tərəfindən ölüm cəzasına məhkum edilmiş insanlarla bağlı şəhadətnamə verilən zaman mövcud əmrə uyğun olaraq və xüsusi əmrdə göstərilir ki, bu şəxslər 10 il müddətində azadlıqdan məhrum edilməli və əmlakları müsadirə olunmalıdır. Cəzalarını xüsusi rejimdə yaxınları ilə yazışmaları qadağan olunmaq şərti ilə çəkməlidirlər. Kuznetsov bildirirdi ki, 10 illik müddətin başa çatması ilə əlaqədar Xalq Daxili İşlər Komissarlığına cəzaya məhkum olunan insanların qohumları tərəfindən onların harada olması barədə çoxsaylı ərizələr daxil olur. O, vəziyyətlə əlaqədar müraciətçilərə aşağıda göstərilən şəkildə cavablar verilməsini vacib hesab edirdi. 1. Yaxınlarının harada olması barədə soruşan insanlara onların cəza çəkmə düşərgələrində öldüyü şifahi şəkildə bildirilsin. 2. Ölüm cəzasına məhkum edilmiş insanlar barədə Xalq Daxili İşlər Komissarlığının qeydləri üzərində işarə qoyulsun və müvafiq qeydiyyatlar Xalq Daxili İşlər Komissarlığının 1-ci xüsusi şöbəsinə göndərilsin. 3. Xalq Daxili İşlər Komissarlığının 1-ci xüsusi şöbəsinə, vətəndaşların vəziyyətinə dair aktlar şöbəsinə yuxarıda göstərilən şəhadətnamənin təqdim olunması barədə məlumat verilsin. Aktlar şöbəsi isə ölümə məhkum edilənlərin qohumlarına, əgər bu barədə müraciət etsələr, onların öldüyü barədə şəhadətnamə təqdim etsin. Beləcə, SSRİ Xalq Daxili İşlər Komissarlığının üzvləri Kuznetsovun müraciətini nəzərə alaraq onun təklif etdiyi şəkildə qətnamə qəbul edirlər. Tarixin növbəti bir saxtakarlığı. Dilbər xanım özü nə düşünürdü bu illərə? Dilbər xanım elə buna inanırdı. Hətta balaca xanımla bacısı ilə bu kağızı alandan sonra yas açdılar, vurdular, oturdular. Buna inanırdı. Maraqlıdır deyilmi? İndi bildinizmi ki, Dilbər xanım niyə NKVD-nin bu arayışına, Mikhail Müşfiqin güllələnməsinə dair üzərinə məxfi və 45 rəqəmi yazılmış bu arayışdan daha çox inanıb? SSRİ Ali Məhkəməsinin kollegiyasının 1938-ci il yanvarın 5-də cəmi 20 dəqiqə ərzində verdiyi güllələnmə qərarından çox. Bəs Mikhail Müşfiqi tədqiq edənlər, bəs Gül Hüseyin Hüseynoğlu, onlar nə düşünüblər? Gül Hüseyin müəllimə bunu göstərmişdim, görmüşdüm. Mən dedi ki, qaldıra bilirsən bu məsələni, qaldır. Amma ki, necə qaldıraydım? Görürsünüz, indi qaldırıblar. O vaxt mümkün deyildi. O vaxt necə onu eləyərdik? Bəs Gül Hüseyin müəllim özü nəyə inanırdı? İstəyirdi bunu. Bilirdi ki, bəli, istəyirdi ki, bunu həll eləsinlər, tapsınlar. Gül Hüseyin Hüseynoğlunun oğlu Toğrul Abdullayev ilə Mikhail Müşfiq söhbətlərini elə şairin abidəsi önündə edirik. Ona da ilk sualım Müşfiqin ölüm yerinin dəqiqləşdirilməsi ilə bağlı oldu. 10 güllələnmə
yeri dəqiq bilmək üçün bilirsiniz ki, SSR-nin KGB-sinin arxivlərinə girmək lazım idi. O da ki, mümkün olan bir iş deyildi. Yalnız öyrənə bildiyi qədər, öyrənə biləcəyi səviyyələrdən öyrəndiyi qədər ilə məlumat o idi ki, Nakəm şairimiz məhz Nargin adasında güllələnib və məlum deyil onun nə işi hardadır. İndi gözlər Müşfiqin olduğu ehtimal edilən qalıqlara dikilib. Hər kəs hər an möcüzə gözləyir. Baxmayaraq ki, bu heç də asan məsələ deyil. Əvvəla ona görə ki... O dediyimiz qədər bir neçə nəfərin qalıqları bir yerdə bastırılıb. Onda elə çıxır ki, onların hamısı DNT analizinə verilməlidir ki, müəyyən olunsun ki, bunların içərisində kim o nəslə daha çox uyğun olan öz DNT, necə deyərlər, təbiəti ilə qalıqlarda əks olunmuş, uyğun gəlir. Bu böyük bir prosesdir da. Sözsüz böyük bir prosesdir. Bundan sonra DNT analizi bu, necə deyərlər, xüsusi maliyyələşdirmə və xüsusi laborator tədqiqat necə tələb edir. İkinci bir çətinlik DNT analizinin aparılması ilə bağlıdır. Düzdür, Azərbaycanda DNT analizləri aparılır. Sadəcə bu analizləri aparmaq üçün mütəxəssislərə Mikail Müşfiqin həm ana, həm ata tərəfin qohumlarının yardımı lazım olacaq. Ata tərəfdən qohumlar var, ana tərəfdən isə heç kim qalmayıb. Bu da öz növbəsində DNT analizinin aparılmasını ciddi şəkildə çətinləşdirir. Çünki mütəxəssislər bildirirlər ki, indiki şəraitdə DNT analizi sümükdə aparılmalıdır ki, mitokondri geni də xüsusilə sümükdə daha çox olur və o da genlərə yalnız ana tərəfdən keçir. Genetik analiz aparmaq çox mümkündür, amma burada bir məsələ var. Kollagen maddəsinin nə qədər tamlığı ilə sümükdə qalması. Məsələ bundadır ki, məsələn, əgər yandırılmış sümük varsa, bunda kollagen olmayacaq. Əgər, tutaq ki, kollagen materialı yaxşı qalıbsa sümüklərdə, bununla müəyyən eləmək olar. Təbii mən layəs əlikum əzəm və mütədüm. Mikail Müşfiqin bacısı Balaca xanımın məzarı üstündəyik. Balaca xanım 1970-ci ildə Bakı şəhərində vəfat edib. Bu məzar bizə təkcə ona görə maraqlı deyil ki, o Mikail Müşfiqin bacısı olub. Bu məzar bizə həm də ona görə maraqlıdır ki, tarixi bir faktın aşkarlanmasında bu məzar həm də açar rolunu oynaya bilər. Çünki ata-anası çox erkən ölüb, qəbir yerləri məlum deyil. Eyni zamanda iki qardaşının, bir bacısının da. Həyatın çətin sınaqları onların tək gözlərini deyil, hətta məzarlarını da yer üzündən ilim-ilim itirib. Yeganə balaca xanımdır ki, Müşfiqin ehtimal olunan qalıqlarının DNT analizi məsələsi həqiqətən gündəmə gələrsə, onun sümükləri qardaşının köməyinə gələcək. Vahab qardaşı olub, o erməni-müsəlman davasında rəhmətə gedib, ondan sonra mənim əmmə qoyublar adı. Ondan sonra mənim qardaşıma qoyulub o ad. Yəni ki, o ad gəlib, nəsil və nəsil gəlib. Sonra bir də onun Mirzə qardaşı olub. Ehtimal var ki, o həmin vaxtlarda necə olubsa, Lənkərana gedib yaşamağa. Belə işitmişik. Yəni, bəlkə onun evladı var, yoxdur. O haqda mənim məlumatım yoxdur, eşitməmişəm də. Böyük xanım bacısı da, o da ərdə olub. 4-5 ayın gəlini olub. Qardaşının hadisəsini eşidib, güllələnmə hadisəsini, o da yandırıb özü. Onu hamı bilir ki, o özün yandırıb. Mikail Müşfiq həbs olunandan sonra birinci növbədə böyük xanım adını böyük bacısının yanına getirər ki, onu həbs eləsinlər. O da dedi, yanım paltarımı dəyişimdə, siz o tərəfə yansınız, yanımızda paltarımı dəyişməyəcəm ki. Getdi oradan 2 litrlik böyük şüşə qabda. O vaxtı nöqtlərin, lampaların nöqtlə yandırırlar. Üstünə tökdü və gəldi hamının gözünün qabağında özünü yandırdı. Yəni, bu yana-yana həlak oldu. Onu tuta bilmədilər. Balacı xanım müəllimi idi. Onu əsəbləşdirib tutdular. O da necə oldu? Məli, 37-ci ilin sentyabrında bu dərsə gəlib ki, dərs desin. Bunu dərsə buraxmayıblar. Bu da gəlib ki, mənə niyə dərsə buraxmırsınız? Şu Axundova adında bir marif müdürünün bir xanımla, belə deyək, xanım demək mümkünsə, onun qabuluna gəlib,
O da onu əsəbləşdirib ki, sənin qardaşın belə falan, qardaş haqqında xoşa gəlməyən sözlər deyib. O vaxtı bilirsiniz ki, şüşədən iri mürəkkəb qablar vardı, onun masasının üstünə götürüb yerə çırpıb. Əsəblərini saxlaya bilməyib. Mürəkkəb qabını yerə çırpanda bu durub gedib o dəqiqə şikayət edib ki, mürəkkəb qabını mənim başıma çırpmaq istəyib, məni öldürmək istəyib. Orada da üç nəfər şahidin imzası ilə, onlardan da biri erməni idi. Heç azərbaycanlılar dövdü, görünür bunu öncədən tərtib eləmişlər. Onu o dəqiqə həbs eləyib, aparırlar NKVD-yə. 20 il o Bakıya gələ bilməyib. Mən hansısa Özbəkistanda olub, haradasa olub, sonra gəlib Şamaxıya, orada neçə illər tibb bacısı işləyib. Məndə onun əmək kitabçası var, sonra gəlib Bakıya. Bakıda da atamla çox nadir hallarda görüşüb. Yəni ki, gəlmirdi, evə gəlmirdi. Nə qədər deyirdi atam, gəlmirdi. Amma ki, görüşürdülər. O, çayçı deyilən Gömrünat bağı var, bulvarda. Orada görüşürdülər tez-tez bir-birinə. Bir də gördüm, nəsə getirib, əm qızı göndərib sizi üçün. Amma ki, ölümü tam bizim qucağımızda oldu, atamla mənim. Deməli, sentyabr ayıdı, atamın ad günü idi, atam da evdə yox idi. Bir də gördüm, anama Yasamalıdan zəng vurublar. Balçağımın evi oradadır, Yasamalıda. Onu da göstərə bilərəm. Oradan zəng vurub qonşular ki, bəs Balçağımın vəziyyəti pisdir. Qapını da heç kimə açmır. Anam gedib, heç atamın xəbəri olmadan onu götürüb gəlmişdi. Üç gün deməli, bu hesab edin ki, can verirdi də. Aşağı molla gətirdi, ona Quranlar oxundu, Yasinlər oxudu. Özü sağ ola ola. Bu, haradasa 70-ci il, sentyabr ayıdı. Deməli, mən 8-ci sinifdə oxuyurdum onda. Gördü, anam dedi ki, bu həsrətdir də, elə bir ki, qardaşını istəyir. Elə müşfiq deyir, müşfiq istəyir. Hərdən bir kəlmə danışır, əmi oğlu, müşfiqi istəyirəm. Anam dedi ki, bəlkə gedib Dilbəri tapıb gətirəsiniz. Bizim bir qohum var, atamın başqa bibisi nəvəsi, Məryam, jurnalist idi. O olan evini tanıyırdı. Mən getdim onlara, onu da götürdük, getdik. Getdik Dilbəri, Dilbər xanım, bir də Leyla. Qızı. Xatırlayırsan ölümü? Çünki deyir, xatırlayıram, xatırlayıram, bəli, xatırlayıram. Gecə gəlmişdilər bizə, elə anamla bir yerdə biz də getdik, yadımdadır, yaxınlaşdıq, düzdür, doğru belə yadıma salardım, amma yadımdadır, yaxınlaşdıq, o belə uzanmışdı. Görüşdü, ağladı, onu anam apardı içəri ki, sakitləşdirsin. Mən keçdim bu tərəfə, gördüm ki, bu da şəklin istəyib müşfiqin, bizdə də onun şəkli yox idi. Bir plastinka vardı, Zeynəb xanlar oxuyur, orada Mikayəl Müşfiqin şəkli vardı. Gördüm, anam onu verdi ona, plastinkanı qoydu sinəsinə. Elə gəlirdi ki, şəkil idi, ola bilsin plastinka bu. Anamı gördü, anamı görəndən sonra gözlərini yumdu. Elə Dilbəri gözləyirdi, Dilbəri çox istəyirdi. Anam keçdi Dilbəri sakit eləməyə, o bir otağa, gördüm xırıldayır. Çağırdım, ata, ata, halı deyişdi ki, atam gəldi. Götürdü, gələ qollağımız üstə öldü. Uşaq vaxtından elə onun sevgisini, məhəbbətini görmüşəm. O gözəl rəsim çəkirdi, gözəl paltar tikirdi, gözəl musiqini bilirdi. Biz də onun evinə də gedirdik, bura gəlirdi tez-tez. Ancaq sonuncu görüş mənim yadımdadır, bizim evdə idi elə. Belə uzun ağ paltar giymişdi. Adam istəmir o xatirəni düzdə danışsın, amma nə bilim. Mən də gördüm ki, bu dəyişiklik var. Elə baxırdı yuxarı, öz-özünə danışırdı, kimdənsə danışırdı. Repressiya canını ala bilməyənlərin ağlını əlindən aldı. Balaca xanım ömrünün sonlarında, Dilbər gəncliyinin ən gözəl günlərində ruhi sarsıntılar yaşadılar. Müşfiq isə heç yaşamadı ki, cəmi 29 yaş ömür sayılmaz. Amma xoşbəxt şairdi valla. 110 yaşında da milləti onun məzarı üçün narahatlıq, həyəcan keçirir. Hərçəndə Gülhüseyn Hüseynoğlunun təbirincə desək, hər kəs öz qəlbinə baxsa, o məzarı görəcək. Müşfiq.